Yəqin ki, qida ilə bağlı ola bilər. Çünki bu şey 3-cü, 4-cü halda deyəsən Azərbaycanda rastlaşır. Yəqin qida ilə bağlı ola bilər, ya da səhhəti ilə bağlı ola bilər. Belə bir hal da ola bilər. Çünki çox hallar rastlaşılıb belə bir hallarına ki, xaricilər bizim xanımlarımız tərəfindən, yəni ölü vəziyyətdə tapılıb, yəni ki, səhhəti ilə bağlı problemlər olub. Yəni ki, xaricilərlə bağlı çox böyük bir problemlər olub. Yəni dəqiqliyi ilə deyə bilmərəm. Mən təxmini məlumatlara görə, yəni bildiyimə görə ya səhhəti ilə bağlı ola bilər, ya da ki, qidada nəsə bir problem olub ki, o ilə bağlı ola bilər. Mən nə deyə bilərəm? İnsanlar azğınlaşıb da. İnsanlar azğınlaşıb. Nə bilim, indi tələbat deyiləm bunu, indi həyatdır, mühüddür, bilmirəm, onu bilmirəm. Yalan nə deyə bilərəm? Bilirsiniz, orada ki, Azərbaycanın bəzi bizdə bildiyimiz kimi qanunlarda çatışmazlıqlar var. Qanunlarında odur ki, məsələn, hər hansı bir dövlətə gedirsənsə dünyanın, bəzi şərtlər qoyulur əcnəblər qarşısında ki, məsələn, oğruq eləməkdir, qeyri bir qanunsuz, zina işlər görməkdir qadınla, məsələn, bunlar hər hansı bir, Ərəbistanın özündə elə bir şeyə görə ölüm hökmü görür. Bəs bizim məsələn, bu qanunda boşluqlar var. Bir dərə işi olmamazdır. Qanunun özündə yenə də deyim kimi, hər gəlsən saunalar deyim, masajçı, salonları deyim. Deyirsən, görürsən ki, indi axşam vaxtı Şamaxın keçsənlik özünüzdə görürsünüz ki, Azərbaycanda əxlaqsızlıq başlı başına alıb gedir. Bunu da kim eləyir, bunu da gedir dövlət nəzarət eləsin. Mənim zəndimcə nəzarət yoxdur ümumiyyətlə. Aeroportdan düşdü, onlar başsız adamlardır. Har istəyir, pul olar da. Nə cür istəyir, hansı xanımla istəyir, əvvəlcədən hamısı hazırlanmışdır bunlar. Ona görə də gec-tez belə məsələlər, belə hadisələr olur. Bunlar gözlənilir, gözlənilən bir hadisədir. Mən oradan bilir. Allah sağa, kömək olsun. Öldürürlər yəni.